Alban kilsəsinin etnik və dini varisləri Alban Udi Xristiyan icmasıdır. Bunu Alban Udi Xristiyan dini icmasının sədri Robert Mobili Qafqaz Albaniyası dini və sosial həyatı mövzusunda keçirilən 10-cu beynəlxalq konfransda deyib. O bildirib ki, Azərbaycanda xüsusilə də Qarabağda zəngin Alban irsi mövcuddur. Həmin ərazilərdə tarixi abidələr Xristiyan kilsələri yerləşir. Azərbaycan bu mədəni irsin varisidir. Alban kilsəsinin varisləri, dini varisləri Alban Udi Xristiyan icmasıdır. Ermənilər bu tarixi öz adlarına çıxarmaq istəyir, amma onların Azərbaycanda nə kilsələri, nə də abidələri var. Həmin Xristiyan mədəni irs nümunələri Alban kilsəsinə məxsusdur deyə o bildirib.